TikTok'la bağlı razılaşmamız var. Bunu Amerika Birləşmiş Ştatları prezidenti Donald Trump jurnalistlərə açıqlamasında deyib. Trump TikTok'u alacağını Çin sədri Xi Jinpinglə razılığa gəldiyini bildirib. Donald Trump'ın TikTok'la bağlı bu açıqlaması həm texnoloji, həm siyasi, həm də geosiyasi müstəvidə ciddi nəticələrə səbəb ola bilər. Əgər Trump'ın dediyi kimi TikTok Amerika Birləşmiş Ştatları şirkəti tərəfindən alınarsa və razılaşma Çinə təsdiqlənərsə, bu TikTok'un Amerika Birləşmiş Ştatları bazarında bağlanmasının qarşısını alacaq. Bu həm Amerika Birləşmiş Ştatları istifadəçiləri, həm də TikTok'un bazar payı üçün müsbət nəticədir. Son zamanlar Trump administrasiyası Çin texnologiya şirkətlərinə qarşı sərt mövqe sərgiləyir. Trump'ın bu addımı dünya iqtisadiyyatında yeni bir ənənənin əsasını qoya bilər. Güclü ölkələr nüfuzlu beynəlxalq şirkətləri zor gücünə ala bilərlər ki, bu qlobal iqtisadi sistemdə etimad mühitinə ciddi xələl gətirər. Bu, Amerika Birləşmiş Ştatlarının daxili siyasi vəziyyətinə də təsir göstərəcək. TikTok gənclər arasında çox məşhurdur və bu platforma ilə bağlı addımlar həm təhlükəsizlik, həm də milli maraqlar adı altında siyasi kapital kimi də istifadə olunur. Bu baxımdan Donald Trump qarşıdakı ən böyük problemlərdən birindən qurtulmağa hazırlaşır. TikTok məsələsi eyni zamanda iki ölkə arasında texnoloji müharibənin bir hissəsidir. Əgər Çin bu razılaşmanı öz texnoloji suverenliyinə təhdid kimi görərsə, cavab addımlar atıla bilər. Məsələn, Amerika Birləşmiş Ştatları şirkətlərinə qarşı məhdudiyyətlər ya da qarşılıqlı diplomatik reaksiyalar meydana gələr. Hər halda Çin TikTok'u Amerika Birləşmiş Ştatlarına verməsə, Ağ Evi müttəfiqi və təsiri altında olan bəzi ölkələr TikTok'a qadağa qoya bilərlər. Bu isə Çinə sərf etmir.